Saç həkimi ilə yanaşı, eyni zamanda bəylərə saqqal həkimi, xanımlara qaş həkimi icra edirik. Eyni qaydada saqqal və qaş həkimi ilə müasir yeni metod olan FUE metodu ilə yerli anestezi altında ağrısız olaraq həyata keçirilir. Eyni qaydada saç kökləri donor bölgəsi olaraq ənsə nahiyəsində götürülür və üz nahiyəsində ehtiyac olan nahiyə köçürülərək saqqal həkimi icra olur. Xanımlarda isə qaşları olmayan və yaxud deyək ki, hissəvi olaraq həkimə ehtiyacı olan, sıxlaşdırma ehtiyacı olan xanımlara eyni qaydada başın arxa nahiyəsində, ənsə nahiyəsində saç kökləri götürülərək qaş nahiyəsində köçürülür və nəticədə təbii, daimi qaşlara sahib olursunuz.